aslında özüne layık yerini tutabildiği, artık Azerbaycan'la dünyada hesaplaşırlar. Ülkemizin mövqeyi, devletimizin adımları nəinki bölgədə, daha da büyük coğrafyada büyük məna daşıyır. Bir çox hallarda Azerbaycan önemli təşəbbüslərin müəllifidir. Biz bu illər ərzində Azerbaycan-Ermənistan münaqişəsini həll etmək üçün güclü bir siyasi və hüquqi zəmin yaratdıq. Eyni zamanda biz güclü iqtisadiyyat yaratdıq və son 20 il ərzində bu istiqamətdə əldə edilmiş uğurlar göz qabağındadır. Bizim iqtisadiyyatımız 4 dəfədən çox artıqdır. Güclü iqtisadiyyat müstəqillik deməkdir. Müstəqillik heç vaxt şərti olmamalıdır. Əsl müstəqilliyə nail olmaq üçün güclü iqtisadiyyatın olmalıdır, güclü ordun olmalıdır. Ordumuzun gücləndirilməsi işində yorulmadan çalışdı. Elə bir güclü ordu yarattıq ki, bugün Azərbaycan Silahlı Qüvvələri istənilən vəzifəni şərəflə yerinə yetirə bilərlər və bunu döyüş meydanında biz sübut etdik. Həm 3 il bundan əvvəl vətən müxaribəsi dövründə cəmi 44 gün ərzində düşməni kapitulyasiya aktına imza atmağa məcbur etdik. Eyni zamanda keçən ay cəmi 23 saat davam edən antiterror əməliyyatı bizim gücümüzü göstərdi və yenə də düşmən ağ bayraq qaldıraraq təslim oldu. Biz haqlı olaraq silahlı qüvvələrimizlə fəxr edirik. Bugün burada olmağımızın əsas səbəbkarı Azərbaycan xalqıdır. Azərbaycan evladıdır. Elə bir gənc nəsil yetişdirdik ki, vətən torpaq uğrunda ölümə getməyə hazır idi və ölümə də gedir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Onların ruhu qarşısında biz baş əyirik. Biz Azərbaycan xalqı olaraq əbədi onlara borcluyuq. Həm 3 il bundan əvvəl, həm son 3 il ərzində, həm sentyabr ayında keçirilmiş antiterror əməliyyatı zamanı Azərbaycan əskəri zabiti əsl qəhrəmanlıq, vətənpərvərlik, fədakarlıq göstərmişdir. Biz ordumuzla, silahlı qüvvələrimizlə fəxr edirik. Bizim qürur mənbəyimizdir. Təkcə Azərbaycan vətəndaşları yox. Əminəm ki, dünyada yaşayan 10 milyonlarla azərbaycanlı, Azərbaycan əskəri zabiti ilə, Azərbaycan dövləti ilə haqlı olaraq fəxr edir. Keçən ay antiterror əməliyyatı qaçılmaz idi. Azərbaycan xalqı yaxşı bilir və əminəm ki, dünya ictimaiyyəti yaxşı bilir ki, biz Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsini sülh yolu ilə həll etmək istəyirik. 17 il ərzində mən şəxsən mənasız və nəticəsiz danışıqlarda dəfələrlə iştirak eləmişim. Nə üçün? Çünki hesab edirdim ki, sülh yolu ilə bu məsələ həll olunmalıdır. Ancaq getdikcə ümidlər azalırdı. Ermənistanın işğalçı siyasətini bir daha təhlil edərək tam əminliklə bugün deyə bilərəm ki, onlar bir qarış torpaq belə bizə qaytarmaq fikrində deyildilər. Əfsuslar olsun ki, bu məsələ ilə məşğul olmuş vasitəçilər faktiki olaraq münaqişəni dondurmaq istəyirlər. Münaqişəni əbədi etmək istəyirlər. İstəyirlər ki, bu yara heç vaxt sağalmasın. Azərbaycan xalqı və dövləti bu vəziyyətlə heç vaxt barışa bilməzdi. Və mən dəfələrlə deyirdim ki, heç vaxt biz
bu vəziyyətle barışmayacağız. Heç vaxt imkan vermeyeceğiz ki, bizim torbağımızda ikinci erməni dövləti yaradılsın. Vətən müharibəsi cəmi 44 gün çəkdi. Bütün bu günlər ərzində dəfələrlə xalqa müraciət edərək, eyni zamanda düşmənə müraciət edərək bildirmişdim ki, silahları yerə qoyun, torpaqlarınızın azad olunmasının qrafikini, tarixini verin və biz müharibəni dayandırmağa hazır. Biz Şuşanı, bizim müqəddəs ocağımız olan, alınmaz qala sayılan Şuşanı azad edəndən sonra artıq düşmən öz məğlubiyyətini dərk etdi. Ağ bayrağı qaldırdı və biz müharibəni dayandırdıq. Hatırlayıram o vaxt bəziləri sual verirdi. Nə üçün? Nə üçün biz o vaxt noyabrın 10-da müharibəni dayandırmağa razılıq verir. Bugün, bax burada durarkən bir də bildirmək istəyirəm ki, hər şeyi biz vaxtında etməliyik və etmişik. Azərbaycan xalqının böyük əksəriyyəti o vaxtda, noyabrın 10-da və ondan sonraki 4-də çox yaxşı başa düşürdü ki, biz istədiyimizə nail olacağıq. İstədiyimizsə, bax, burada dalğalanan Azərbaycan bayrağıdır. Azərbaycan xalqı mənə 20 il bundan əvvəl böyük ehtimad göstərmişdir. Və bu illər ərzində mən bunu hər zaman hiss edirəm. Bu inam daha da artmışdır. Və bugün vaxtı ilə hələ işğal dövründə dediyim sözlər mənim üçün və xalq tərəfindən təkrarlanan sözlər mənim üçün ən böyük mükafatdır. Mən o vaxt demişdim ki, nəyi necə, nə vaxt etmək lazımdır, onu mən bilirəm. Və ikinci Qarabağ müharibəsi dayananda da Azərbaycan xalqı bilirdi ki, mən bunu bilirəm. Və bugün, o gündən 3 il keçməmiş, biz buradayıq, Xankəndidəyik, Xankəndinin mərkəzindəyik, Azərbaycan gerbi, Azərbaycan bayrağı altında. Bu, böyük xoşbəxtlikdir və tarixi hadisədir. İndi bu tarix haqqında danışmaq mənim üçün bəlkə də o qədər də düzgün deyil. Çünki bu tarixi biz yaşamışıq, bu tarixi biz yaratmışıq. Və Azərbaycan xalqı elə bir qələbə qazanıb ki, həm dillər əzbəri olur, həm də əbədi bu qələbə bizimlə olacaq. Əbədi bu qələbə bizim tariximizdə olacaq. Bizdən sonra gələn nəsillər əbədi bu qələbə ilə haqlı olaraq fəxr edəcəklər. Bu il Heydər Əliyev ilidir. Heydər Əliyevin 100 illiyini il boyunca biz qeyd edirik. Necə qeyd edirik? Onun siyasətinə, onun tarixi irsinə hörmət göstərərək, onun siyasətini davam etdirərək qeyd edirik. Ulu öndərin ad gününü mən Şuşada keçirdim. O vaxt bilirəm, bəziləri sual verirdi ki, təntənəli iclas harada keçiriləcək? Təntənəli iclasda kim çıxış edəcək? Hansı xarici qonaqlar gələcək? Sonra da gördülər ki, heç bir təntənəli iclas keçirilməmişdir. Nə üçün? Ona görə ki, bizim Ulu Öndərin xatirəsinə hörmətimiz əməli işlərlə ölçülməlidir. Bu bir. İkincisi, Heydər Əliyev çox təvəzzükar insandır. Heç vaxt təmtərağlı mərasimlər keçirtmirdi. Onun 50 illiyini mən yaxşı xatırlayıram. 1973-cü ildə
evde oturmuştuk. Ancak aile üzleri onu kaydeledi. 60 illiğini de hatırlıyorum. O zaman Moskva'da çalışırdı. Orada da hiçbir konak yok idi. 70 illiğini Nahçıvan'da oraya gelerek atamla birlikte kaydetmişti. 80 illiğini ise artık o sağlamlığı o kadar da yerinde değildi. Ankara'da, hastahanada, hastahananın yemekhanasında geçirmiş. Ona göre o atamın 100 illiği de bizim için büyük rəmzi məna daşıyan, her bir Azerbaycanlının yüreğinde yaşayan Şuşa'da qeyd etməliydi. Ve orada Azerbaycan halkına müraciət ederek öz ürək sözlerimi dedi. Bugün Ulu Öndərin bütün bizim bugünü görmeyen, hayattan gedenlerin ruhları şaddır. Onların ruhlarını şad eleyen biz olmuşuq. Azerbaycan halkı olur. Onların davamçıları olur. Ve bugün Ulu Öndərin 100 illiğini qeyd etdiyimiz vaxtda burada olmağın elbette ki büyük rəmzi məna daşıyır. Onu da bildirməliyəm ki Azerbaycan torpağında heç bir tarixi ve coğrafi ve siyasi esası olmayan Dağlı Qarabağ Muxtar Vilayeti de 100 il bundan evvel 1923-cü ildə yaradılmıştır. Bu tarih 100 ilin tarixidir. Görün ne kadar bu 100 il ərzində halkımız əzab çekip, ne kadar tarih bizi sınağa çekip, eğilmedik, sınmadık. O boyda büyük faciye ile üz üze kalmıştık tek başına. Hiç kim bizim yanımızda durmadı. Torpaqlarımız işgal altına düşəndə heç bir ölkə arxamızda dayanmadı. Mənəvi dəstək də heç kim göstərməmişdi. Bütün əsas güclər Ermənistanın arxasındaydı. Və bugünkü tarix onu bir daha göstərir. Baxın, görün, ən çox düşmənçilik edən bugün Azərbaycana hansı ölkələr? Həmən ölkələr ki, o vaxt 92-93-cü illərdə Ermənistanın yanındaydı, onları işğala təhrik edirdi, işğalı dəstəkləyirdi və onlara bəraət qazandırırdı. Heç nə dəyişməyib bu 30 il ərzində. Xalqımız böyük faciələrlə üz-üzə qalmışdır. 1 milyon insan evsiz, eşiksiz qalmışdır. Torpaqlarımız tamamilə dağıdılmışdır. Bugün her gelen insan azad edilmiş torpaqlara gelerken öz gözleriyle ermeni vahşiliğini görür. Bir tane salamat bina kalmayıp bize karşı etnik temizleme aparılmış. Bize karşı soykırımı söyledilmiştir. Xocalı soykırımı. Ondan çok ülke Xocalı soykırımını tanıyıp Xocalıya ədalət hərəkəti geniş beynəlxalq büsət almışdır. Bax, o çətin dövrdən bugünə qədər keçdiyimiz yol şərəf və ləyaqət yoludur. Biz toparlandıq, güc yığdıq. Azərbaycan xalqı 93-cü ildə öz müdrikliyini bir daha göstərmişdir. Ulu Öndər Heydər Əliyevə dəstək vermişdir, onu prezident vəzifəsinə seçmişdir və o vaxtdan bugünə qədər inkişaf yolu ilə gedir. Son 20 il ərzində isə bu inkişaf daha da sürətlidir və bütün sahələrdə özünü göstərir. Bu bina keçən əsrin 60-cı
illərində inşa edilmişdir. Azərbaycan büdcəsi hesabına o vaxt Dağlı Qarabağ Muxtar vilayətinin partiya komitəsinin binası idi. Buna APKOM binası deyir. Bu binada bir çox şəxslər oturub. Vaxt var idi. Burada Azərbaycanlılarla ermənilər dostluq şəraitində yaşamışlar. Vaxt var idi. Nəinki Xankəndidə, Qarabağda, Bakıda, Gəncədə, İrəvanda, Göyçədə, Zəngəzurda, Dərələyəzdə, Basarkeçərdə Azərbaycanlılar və ermənilər dostluq şəraitində yaşamış. Mən o illəri xatırlayıram. Və xüsusilə Heydər Əliyev Sovet Azərbaycanına rəhbərliyə gələndən sonra Qarabağda o vaxta qədər olmuş bəzi millətçi qüvvələri tamamilə kənara çəkilmişdir. Düz 18 il 1969-cu ildən 1982-ci ilə qədər bir dənə də xoşa gəlməz hala rast gəlinməmişdir. Mən xatırlayıram, atamla birlikdə burada olmuşam. O abhavanı mən xatırlayıram. Orada sözün əsl mənasında səmimi bir abhava şəraitində təmaslar var idi. Birgə işlər görülürdü. Bugün Sərsəng su anbarının üzərində Azərbaycan bayrağını qaldırdı. Heydər Əliyevin təşəbbüsü ilə 1976-cı ildə Sərsəng su anbarı, su qovuşan su anbarı inşa edilmişdir ki, bu bölgənin kənd təsərrüfatının inkişafı üçün nə qədər böyük investisiyalar qoyulmuşdu ona. Ağdamdan Xankəndiyə dəmir yolu çəkildi. Burada ali məktəb yaradıldı. Və burada Xankəndidə gördüyünüz binaların mütləq əksəriyyəti məhz o illərdə inşa edilmişdir. Kənd təsərrüfatı inkişaf edir. O vaxt təkcə keçmiş Dağlı Qarabağ Muxtar vilayəti 100 min ton üzüm tədarük edirdi. Bütün bunlar o vaxt kolxozlarda, safxozlarda işləyənlər üçün gəlir mənbəyi. İnsanlar yaxşı yaşayırdı burada. Heç bir ayrı seçkilik, diskriminasiya olmamışdır. Bir misal gətirə bilərəm bu sözlərimi təsdiq etmək üçün. O vaxt Dağlı Qarabağ Muxtar vilayətinin partiya komitəsinin büro üzvləri var idi. 9 nəfərdən ibarət idi büro. Onlardan 8-i erməni, biri azərbaycanlı idi. O da Şuşa Şəhər Partiya Komitəsinin birinci katibi. Yaxşı, əgər ayrı seçkilik var idisə, onda bax və gətirdiyim misal nəyi göstərir? Birinci katib erməni, icra sovetinin İspalkom Soveti erməni, bütün digər vəzifəli şəxslər. Burada heç bir ayrı seçkilik yox idi. Erməni dilində Azərbaycanda qəzet dərc edilir. Yəni, o illər də olub və biz o illəri də bilirsiniz, belə kənara qoya bilmərik. Əksinə, o illəri xatırlayanlar o xatirələri gənc nəsillə bölüşsünlər. Çünki o olub. Ancaq sonra nə olub? 1987-ci ildə Heydər Əliyev öz vəzifəsindən kənarlaşdırıldı. Sovet İttifaqı Komünist Partiyasının büro üzvlüyündən çıxarıldı. Sovet İttifaqının Nazirlər Kabinetinin birinci mavini vəzifəsindən də
çıxarılmışdır. İki həftə keçməmiş ermənin millətçiləri məsələ qaldırmışlar ki, Dağlı Qarabağ Muxtar Vilayəti Azərbaycandan Ermənistana verilsin. Bunu da qaldıran Moskvada oturan bir erməni millətçisi və harda bu məsələ qaldırıldı? Fransanın bir qəzetində. Yenə Fransa. Yani bugün o tarixə qayıdarkən və o hadisələri təhlil edərkən bir daha görürsən ki, heç bir şey təsadüfi olmuyor. Əfsuslar olsun ki, o vaxtki Azərbaycan rəhbərliyi faktiki olaraq vəziyyəti nəzarətdən buraxdı. Qorxaqlıq, acizlik, qətiyyətsizlik göstərmişdir. Faktiki olaraq o vaxt millətçilər bax buranı zəbt eləmişdir. Bax bu meydanda nə qədər anti-Azərbaycan şuarı ilə mitinglər keçirilmişdir. Və bütün bunlar millətçiləri daha da ruhlandırırdı. Ermənistandan bura durmadan erməni millətçiləri, daşnaqlar, qan içənlər, beynəlxalq terrorçular gəlirdilər. Və xalqımıza qarşı etnik təmizləmə siyasəti məhz buradan başlamışdır. Bax, o binada oturanlar, o illərdə oturanlar bütün erməni və Azərbaycan halklarının faciələrinin səbəbkarlarıdır. Cəmi 6 il Azərbaycan Heydər Əliyevsiz qalmışdır. Və bu 6 il bizim üçün faciəvi, böhranlı, utanc verici illər kimi tarixdə qaldı. Torpaqlar şal altına düşdü. Bir-birini dəyişən antimilli hökumətlər faktiki olaraq ancaq öz şəxsi maraqlarını qorumağa çalışırlar. Həm Sovet dövründə, həm müstəqillik dövründə. Xüsusilə AXÇ Müsavat antimilli cütlüyünün xəyanətkar və satqın fəaliyyəti nəticəsində bütün bu boyda ərazi işğal altına düşdü, sonra da qorxaqcasına öz vəzifələrini güya donduraraq kənara çəkildilər. Yenə Heydər Əliyevin duhası, onun siması Heydər Əliyev amili yenə Azərbaycan xalqının yardımına yetişdi və biz haqlı olaraq Ulu Öndəri Şülaskar adlandırır o vaxt. Azərbaycan dövlət müstəqilliyi əldən gedə bilərdi. Bu binada ən ali kürsüdə oturanların bəziləri indi Bakıdadır. Onlar Bakıya gəlmək istəyirdilər. Onlar bizi hədələyirdilər. Onlar deyirdilər ki, onların tankları Bakı küçələrində olacaq. Haqlı çıxdılar. Onların tankları qənimət parkındadır. Onlar deyirlər ki, Bakıya gəlib çay içəcəklər. Burada da haqlıdırlar. İndi çay içirlər. İstintak təcrizxanasında. Üç özünü prezident adlandırmış təlxək. Bax, burada oturub bizə meydan oxuyur. Bizi hədələyirdi, bizi təhqir eləyirdi. Biz isə təmkinlə hər şeyə yanaşdığımız kimi bu məsələyə də təmkinlə və səbirlə yanaşırdıq. Çünki bilirdik ki, biz bura gələcəyik. Mən bunu bilirdim. Düz 20 il bundan əvvəl. 2003-cü ilin oktyabrın 15-də Azərbaycan xalqına və özümə o sözümə verdim. Bəli, biz 20 il gözlədik. Daha doğrusu 17 il. 3 il bundan əvvəl Şuşada bizim bayrağımız qaldırıldı.
Ancak biz istediğimize nail olduk. Azerbaycan halkının 10 illikler ərzində olan arzularını Çin elədi. Azerbaycan halkının ləqətini bərpa elədi. Biz torpaqlarımızı geri qaytarmışıq. Ərazi bütövlüyümüzü bərpa etmişik. Eyni zamanda öz ləqətimizi bərpa etmişik. Bax, burada oturmuş özünü prezident adlandıran 3 təlhək bugün öz layiqli cəzasını gözləyir. Bu binaların birində oturmuş özünü başnazir adlandıran bir adam görəsən bugün də mi bizi hədələməyə cürət edəcək? Onun da çayı bugün istintak təcridxanasında verilir. Burada özünü Xarici İşlər Naziri adlandırmış bir separatçı o vaxt belə kinaya elə deyirdi ki, Azərbaycan bayrağını Xankəndidə qaldırmaq istəyirsə, səfirli açsın bizim ölkəmizdə. İndi onun da çayı orada təcridxanada verilir. Bizim bayrağımız isə bax, oradadır. Və bu dərs olmalıdır onlara. Əfsuslar olsun ki, mənim 20 il bundan əvvəl dediyim və ondan sonra dəfələrlə təkrar etdiyim sözlər onlara çatmadı. Onlar hesab edirlər ki, sadəcə olaraq bu sözdür. Xeyr, mən nəyi demişəmsə, onu da eləmişəm, bunu hər kəs bilir. O cümlədən Ermənistanda da bunu bilirlər və bunu unutmasınlar. Və vətən müharibəsini unutmasınlar. Antiterror əməliyyatını unutmasınlar. Və əgər yenə də Ermənistanda hansı qüvvə revanş haqqında düşünürsə, bax, bu kadrlara yaxşı baxsın. Əziz həmvətənlər, bu meydanda bugün durmaq böyük xoşbəxtlikdir, böyük fərəxtdir, qürur mənbəyidir. Mən qürur hissi ilə Azərbaycan bayrağını bugün qaldırmışam və doğma xalqıma sözümü deyərək bir daha demək istəyirəm ki, biz bu qələbəyə layiqik. Azərbaycan xalqı bu qələbəni öz qanı, canı bahasına əldə etmişdir. Və bugün burada qaldırdığım bayraq burada əbədi dalğalanacaq və biz burada əbədi yaşayacağıq. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.